Ağır bir imtahandan keçdik. Dözülməz stresin olan, insanın belini qıran bir imtahan. Mətbuat az xəbər verir ki, bu sözləri ailəsində faciə yaşanan jurnalist Yusuf Kərim deyib. Xəzər tibbinin aparatçısı ağır günlərin geridə qaldığını desə də, qarşıda çatan imtahanların onu gözlədiyini deyib. Toparlanmağa çalışacağıq, təbii ki. Qarşıda bəlkə də daha çətin imtahanlar olacaq. Tab gətirmək üçün güclü olmaq lazımdır. Güclü olmağın əsas sirri isə dəyərli dostlardır. Bu günlərdə mənə tək qoymayan bütün dostlarıma sonsuz təşəkkürümü bildirirəm. Yaxşı ki, varsın. Xatırladaq ki, ötən həftə tələ aparıcı Yusuf Kərimlinin 7 yaşlı oğlu Əmin Dənizlə boğulma təhlükəsi ilə üzləşib. Uşağın xalası onu xilas edib, amma gənc qız özü boğulub. Komaya düşən azyaşı bir neçə gündən sonra ayrılıb. Hazırda vəziyyəti yaxşılığa doğru gedir.